Talihsiz qadın, qaçıram, küsürəm öz taleyimdən. Barışa bilmirəm solan bəxtimlə, qaçıram saçlarımı küləklər yolu. Eşidirəm çıxırıq, ağlamaq səsən. Uşaqlar ana laylası üçün, böyüklər puç olmuş sevgilər üçün, ağlayan talihləri görüb soruşuram. Bura haradır, hamınız dərdli? Bir qadın yavaşça söylənib deyir, qaçıb gəlmisən gözlərində qəm. Xoşbəxtlik saadət axtarırsan sən. Qızım, yenə də bu küçəni sən. Talihlər küçəsi ilə səhv salmısan. Alnına yazılıb, ay yazıq qızım. Sən öz talihindən hara qaçırsan, küçənin adını deyim mi sənə? Talihlər küçəsinə sən xoş gəlmisən.